İçim azdı, xalçadı, özünüz gördünüz kimi xalçada mazut olub. Aha. İçim azdı, xalçadı, mən qayıtdım ki, bu nə məsələ. Kanal 13-ün əməkdaşı Əvəz Hafizli, əmsi oğlu tərəfindən qətlə yetirilib. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin yaydığı bircə məlumatda qeyd edilib ki, qətl hadisəsi bugün saat 16 radələrində Sabunçu rayonunun Balaxanı qəsəbəsində baş verib. İlkin araşdırmalarla Əmrulla Güləliyev cinayəti törədərkən sərxoş vəziyyətdə olub. O ifadəsində cinayəti aralarında yaranmış şəxsi mübahisə zəminində törətdiyini etiraf edib. Faktla bağlı Sabunçu rayon prokurorluğunda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Əmrulla Gülaliyev tutularaq istintaqa təhvil verilib. Mərhumun həmkarı Teymur Kərim əvəzin mazutlu xalçaya bükülərək zibil maşınında morqa gətirildiyini bildirib. Qeyd edək ki, artıq bu dəqiqələrdə mərhumun ailəsi nəşi morqdan təhvil alıb. Allah rəhmət eləsin. Gördüyünüz xalça ilə maşına yaxınlaşdıq. Aha. Xalça ilə yaxınlaşdıq maşına. Maşının arxasını açanda gördüm ki, içi mazutlu xalçadır. Özünüz gördünüz kimi xalçada mazut olub. Aha. İçi mazutlu xalçadır. Mən qayıtdım ki, bu nə məsələdir? Niyə zibil maşınına? Bu nə zibil maşınıdır? Yəni bu dedilər ki, yoldan skoru çağıra bilmirdilər. Bilmirəm, yoldan tapdığımız bu olubdu. Və ondan sonra da həmin maşınla da Əvəz Hafizlini gətirdilər Sabunçu rayon morquna, Sabunçu rayon 3 tarix xəstəxanasına. Siz çəkə bilmirdiniz həmin anı? Yox, mənim telefonum jurnalist yoldaşlardaydı və mən ücə artıq maşının tərpələndə orada mən ara küçüyə saldığıma görə dala qabağa verdim, ücə maşın itdi.